Salam qızlar, söz verdiyim kimi yeni videomuzu çəkirəm. Deməli, Fabirlik 2.0 proqramımıza daxil oluruq. Mən sizin üçün bir video çəkmişdim. Deməli, sifarişi necə yerləşdirmək olar. Deməli, həmin o videonu siz deməli uzun olduğu için sizin için biraz qaranlıq məqamlar var idi. Ona görə mən sizin üçün bu günlərə qısa bir video çəkəcəm. Necə şəxsi kabinetə daxil olub və sifarişi yerləşdirmək olur. Mən proqrama daxil oldum və indi hal-hazırda öz şəxsi kabinetimdəyim və öz şəxsi kabinetimdə sizə necə sifariş yerləşdirmək lazımdır onu göstərəcəm. Bir dəqiqə. Xanımlar. İnternetlə bağlı. Aha, все. Bu mən şəxsi kabinetimdəyim. Şıxvalayeva Meypal qızı. Məsələn üçün mən öz sifariş bu nüansı bir toxunum. Öz sifarişlərimə baxmaq üçün My zakaz bölməsinə daxil oluruq. Mənim sifarişlərim bölməsinə daxil oluruq və buradakı bütün yerləşdirdiyiniz, ödədiyiniz və ödəmədiyiniz deməli sifarişlər görsənir. Görürsünüzmü? Yəni yaşılla olanlar artıq ödənib, qırmızı ilə olanlar ödənmir. Yəni buradan hesabınıza pul qoyub, buradan rahatlıqla girib aplaçiz, yəni ödəmə düyməsinə basaraq, yəni istədiyiniz görürsünüz, məndə şəxsi hesabımda 20 manat pulum var. Mən bu sifarişi ödəmək üçün 69 manat 57 qəpikli sifarişi ödəmək üçün 49 manat 54 qəpik hesabımı əlavə eləməliyəm, pul əlavə eləməliyəm. Bunun haqqında da ətraflı video çəkəcəm bir günlər, amma bu günlərə sırf sifarişlə bağlı sizin üçün video çəkirəm. Deməli, burada səbət şəkli var. Görürsünüz, korзина yazılıb. Ora daxil oluruq. Daxil olduqdan sonra bizdə belə bir pəncərə açılır. Artıq deməli, mən sizə göstərmişdim necə seçmək lazımdır. Sifarişi haraya vururuq, oranı necə seçmək lazımdır. Bu birinci точка доставки, yəni sifariş çatdırılmaq nöqtəsini seçmək lazımdır. Məsələn, mən keşlərini seçirəm. Öz ofisimizi seçirəm və vыбрать, yəni seçmə deməsini seçdim. Və başlayıram. Artıq ofisimizi seçmişik və sifarişimizə başlayıram. Deməli, hər hansı bir məhsulu yerləşdirmək üçün burada tovar, yəni məhsullar bölməsində görürsünüz. Burada lupa şəkli var və lupa şəklinin yanında üstəgəlmə var. Həmin bu lupa şəklinin üstünə vuranda burada belə bir pəncərə açılır. Найти tovarı. Найти tovarı bölməsinə istədiyiniz məhsulu mən üçün həmişə yəni nümunə kimi çəkdiyimə görə yəni müəyyən elə bir məhsul seçirəm ki, o artıq 30 manat məbləğində olsun ki, çünki 30 manatdan aşağı vuranda sifariş kataloq qiymətindən gəlir. Ona görə Yudaşkin ətrimizi seçirik. Və Yudaşkin ətrimizin kodunu yazıram. 3003 və aktar düyməsini basıram. Və görürsünüz, Yudaşkin ətri Gold seriyasından deməli çıxdı və korзину səbətə yəni daxil et deməsini seçirik. Artıq mənim Valentin Yudaşkinin Gold seriyasına olan ətri səbətimizə əlavə olundu. Və mən qaydıram səbətimizdən. Görürsünüz, bu mənim səbətimdədir. Artıq Yudaşkin ətri səbətimdədir. Mən istəsəm bu ətri üstəgəlmə düyməsi ilə sayını artıra bilərəm. İstəsəm azalda bilərəm çıxma düyməsi ilə. Görürsünüzmü? Yazılıb cena kataloqa, yəni kataloq qiyməti 60 manatdır. Ваша cena, bu sizin qiymətinizdir. 44 manat 44 qəpik. Yəni xanımlar, bu qiymətlər sizi çaşdırmasın. Yəni var 20% indirimlə, var 26. Məndə 26% indirim olduğuna görə məndə 44 manat 44 qəpikdir. Balı isə bu ətrə görə şirkət tərəfindən mənə 26.93 bal verilir. Sonra
Bəzi xanımlardır ki, Ülvə xanım, mən aksiyalar bölməsinə daxil ola bilmirəm, aksiyanın endirimlə verilən məhsulları tapa bilmirəm. Ona görə xanımlar, çox xahiş edirəm, bu videoyu diqqətlə izləyin, baxın və heç bir sualınız qalmayacaq. Görürsünüz, burada Ваши personal aksiya bölməsi var, yəni sizin şəxsi aksiyalarınız bölməsi var. Bura daxil oluruq. Daxil olduqda artıq bizim aksiyalarımız açılır. Görürsünüzmü? Burada daşı Azərbaycan dilindədir. Sizin alış-verişə görə bonusunuz. Bu, bilirsiniz hansı aksiyalardır. Bu, məsələn, kataloqda bir aksiyalar olur. Hər, məsələn, yazır ki, tutalım ki, burada görürsünüz yazıb ki, kataloqdan 14.99 manatlıq məhsul aldıqda artıq botanika şampunu, 400 ml botanika şampunu bizə gəlir, deməli 3 manat 10 qəpiyə. Yəni hər 15 manata bu şampunlardan bir ədəd götürə bilərsiniz. Məsələn, mən bu şampundan bir ədəd səbətə daxil edirəm və burada Priminit düyməsini, yəni əlavə et, yəni tətbiq et düyməsini əlavə edirəm. Artıq buradan istədiyim məhsulu hər 15 manata, məsələn, əl kremi var, sonra burada pomadalar var, sonra duş gelləridir, sonra dodaq balzamıdır, bu ləkə çıxardan və yuyucu tozların nümunə sınaq nümunələridir. Yəni istədiyim məhsulu götürə bilirəm. Məsələn, əlavə edirəm və tətbiq et düyməsinə basaraq səbətə daxil edirəm. Sonra hər bir məsləhətçilər deməli hər 30 manatlıq qeydiyyat olub və 2 kataloq ard-arda 30 manatlıq məhsul vurduqda, yerləşdirdikdə şirkət tərəfindən bir ədəd məhsulu 70% endirimlə verilir və həmin bu 70% verilən endirim bizim alış-veriş aksiya bölməmizdə Like və Birlik seriyasından, Like və Birlik bölməsindən gedib götürmək olur. Like və Birlik açanda görürsünüz yazılıb Like və Birlik sevimli məhsul 70% endirim. Yəni bura daxil olub istədiyimiz bir ədəd məhsulu 70% endirimlə əldə edə bilirik. Bu hər 30 manata görə verilən 70% endirimdir. Buradan məsələn tutalım ki, mən hər hansı bir üst zərdabı götürürəm, paroldur və onu əlavə edirəm səbətə. Bu da mənim səbətimdədir. Sonra bu kataloqlar aksiyasıdır. Sonra VIP proqram. VIP proqram bu mənim hər kataloq 100 bal vurduğuma görə, şirkət tərəfindən VIP məsləhətçi olduğuma görə mənim öz xüsusi aksiyalarım var. Yəni bu artıq VIP məsləhətçilərə aiddir. Yəni adi məsləhətçilərə aid deyil. Sonra burada var endirimli satış. Endirimli satışda çox vaxtı endirimlər var. Məsələn, burada hal-hazırda 28-nə qədər 70% endirimlər var. Həmin bu 70% endirimləri endirimli satış bölməsindən əlavə etmək olur. Bəzən də birlik şirkəti müddətinin bitməyinə az qalmış məhsulları da satışa çıxardır. Yəni sırf bunlar məsləhətçilərin özləri üçün, yəni sırf satış üçün nəzərdə tutulmur. Sadəcə olaraq məsləhətçi özü üçün müddətin bitmə vaxtını bildiyinə görə endirimli qiymətlə vurub götürür. Deməli, burada isə deməli nədir? Bədən üçün günəşdən qorucu SPF 15 və qaralmadan sonra istifadə etdiyimiz bədən südüdür. Deməli, bunların vaxtı bitir. Yəni kimsə istəsə həmin məhsulu götürüb əldə edə bilər. Sonra burada xüsusi təkliflər bölməsi var. Xüsusi təkliflər bölməsində hər gün bir məhsul, günün məhsulu olur. Artıq bu günün məhsulu kauri ətridir. Yəni bu gün dedikdə, yəni artıq növbəti günün avtomatik olaraq dəyişib. Mən gecə çəkirəm, 2:04-dür, yəni çox gecədir. Yəni ancaq bu vaxtı elə bildim qızlar. Sonra burada paketlər bölməsi var. Paketlər bölməsində istədiyiniz paketləri buradan əlavə edə bilirsiniz səbətlərə. Hədiyyə paketləri, poliseling paketləri, yəni istədiyiniz hədiyyə paketlərini bu bölmədən səbətimizə əlavə edə bilirsiniz. İndi isə burada yazılıb Vernusa Qadyonu səbətə qayıtmaq bölməsini seçirik və artıq səbətdəyik. Deməli, xanımlar, mənim səbətə əlavə etdiklərim bir nüansı da toxunum.
Çox vaxtda xanımlar deyir ki, baxın mənim yəni bir ağ klok qoyulub, ya məsələn yazılır orada ki, mayka, bel paket sarı maykada, yəni deyirlər ki, bu nədir, yəni niyə qoyulur? Yəni o şirkət tərəfindən avtomatik qoyulan bir məhsuldur. Artıq bunu məhsul deməzdim. Yəni ki, sizin sifarişinizin içinə qoyulan bir aparativli klokdur. Bu avtomatik şirkət tərəfindən əlavə olunur. Mən onu yəni səbəbdən silə bilmirəm. Yudaş genətridir. Sonra mənim bonuslar, yəni aksiyalara vurduğum botanika şampunudur. Yəni hər 15 manatlıq məhsula düşən botanika şampunudur. Sonra bir ədəd yenə də aksiyadan vurduğum ağardıcı sınaq nümunəsidir. Sonra bir ədəd də 70%, yəni lak proqramından özümə bir ədəd üz zərdabı sifariş etdim. Əlbəttə ki, mən bunları sizin üçün nümunə çəkmək üçün etdim və burada görürsüz, kataloq qiyməti 70 manat 6 qəpikdir. Mənim qiymətim 53 manat 40 qəpikdir. Mən bu sifarişdən 16 manat 66 qəpik indirim etdim. Mənə indirim oldu və bu sifariş mənə 31.13 bal verdi. Deməli, davam edirik. Продолжить seçirik düyməsini. Bu davam etməkdir. Davam edirik və gəlirik son addıma. Deməli, nə edirik burada? Burada görürsünüz, çatdırılma nöqtəsi seçilib. Nə vaxt gələcək? 30-u dostavkadır, yəni çatdırılmadır. Çatdırılma üçün 80 qəpik tutulur bu sifariş üçün şirkət tərəfindən. Sonra balı 31'dir. Görürsünüz, hər bir şey burada çox gözəl açıq formada bizə göstərilir. Burada zakazat, yəni sifariş etmək düyməsini basırıq. Mən sadəcə olaraq yenə də deyirəm, niyə etmirəm? Çünki mən bunu nümunə kimi sizin üçün çəkdiyimə görə edə də bilərəm. Sonradan sifarişi silərəm, yəni orada olar. Bax, sırf sizin üçün, sizə daha aydın olmaq üçün mən etdim. Bax, görürsünüz, sifarişi etdik və sifarişini bağladım. Əgər bu sifarişi həmin gün ərzində nəsə əlavə etmək istəyirsinizsə, ya silib yenidən yükləmək istəyirsinizsə, burada görürsünüz, qələm şəkli var. Bir də yəni silmək üçün silmə düyməsi var. Yəni əgər silmək istəyirsinizsə, silmə düyməsinin üzərinə basaraq, görürsünüz, burada sual verir ki, siz əminsiniz, yəni sifarişinizi silmək istəyirsiniz, siz seçirsiniz, bəli, yəni udarız, yəni silmək. Artıq sizin sifarişiniz silindi. Xanımlar, hələlik ki, bugünlük bu qədər. Əslində mən sizə başqa videolarda çəkəcəm. Mən bu videonu çox uzun bir formada çəkə bilərdim. Sadəcə olaraq uzun çəkilmiş video biraz izləmək çətin olur. Ona görə hələlik bu videomu qəbul edirsiniz. Sizə uğurlar diləyirəm. Bol alış-veriş arzulayıram və növbəti görüşlərə dək deyirəm. Sağ olun.